Yok. Senin de canın taştan değilmiş. Gör seni ne güne koydular kadın. Evvelce çadranı açtılar seni. Sonra paltarını soyundurdular. Sonra seni soğan kimi kat kat soydular kadın. Zalimlerin gözü de yaşarmadı. Bu quldurlar içinde de seni soymağı kim bacarmadı? Bir sevginin ışığı düşmüştü üz gözüne. Soydular. O ışığı da soydular. Kurmadığın ev eşiği, doğmadığın uşağı da soydular. Gör seni ne güne koydular kadın. Sonra abrın, heyan soyuldu getti. Sonra səbrin, dözümün, gözyaşları taladı, soydu getti gözünü. Gözlerin lümlüt kaldı. Sonra gözlerinden öptüler yine. Adına nəğmələr koştular kadın. Senden ötürüymüş sen deme. İnqilablar, savaşlar, axan qanlar, kəsilən başlar kadın. İnqilabı neynirdin ki? Sen özün inqilabsan. Sen baştan ayağacan oxunmamış kitabsan. Kimsə səni gözlərindən oxumağa başladı, kimsə ayaqlarından. Amma heç kəs oxuyub sona çata bilmədi, ortada ilişib qaldı hamısı. Nə üstdən aşağı baxırsan bizə? Yoxsa bizi də sən doğmusan, qadın? Sənin doğduqların azad deyilsə, özün necə azad olmusan, qadın? Yox. Sənin azadlığın yarımçıqdır deməli. Sən də yarımçıqsan, biz də yarımçıq. Yaxşımız da, pisimiz də yarımçıq. Sən bizi təzədən doğ, azad qadın heykəli. Amma cırtdan doğma. Sən bizi div doğ. Amma yarımçıq yox, bizi bütöv doğ. Onda sən də tamam azad olarsan, ey mənim daşanam, azad olarsan.